Salam aleykum və yenə Hyundai Elantra maşın sürüsən vızıltı verir. Söhbət görə korobkanın içində nə var nə yox. Korobkan bilən cekbot. Korobkan təmiz sök. Hər bir detalını bir yoxladıq. Və buna baxın. Friksion təmir qırılır. Və friksion üzləri təmir gedibdir. Zadninin friksion üzləri təmiz gedibdir. Manjet dəyişiləcək. Friksion qırıntıların filtrin içinə görə necə verir. Bəbat. Deyiləsi deyil. Təmiz yuyub inşallah. 2 komplekt friksion, manjet, filtr. Gidrobokun da yuvacı, təmiz, halinotdən zaten hamısını bilir. Nasosu da idealda açdıq, baxdıq, hamısı sərlikləri. Korobkanın ümumiyyətlə sökənə bütün detallarını sökmək lazım ki, tam ideal olsun iş. Yığıb göstərəcəm inşallah. Xeyir olsun. Və budur, korobkanı təmiz yuduq. Hər bir detalı xırda-xırda yığıldı. Gidrobokun təmizlədik, çiçək kimi. Və indi yığırıq. Bu da orijinal detallar. Hamısı friksion komplekt. Orijinal. Hamısı orijinal. 2 komplekt. Zadnye, перевищен friksion. Değişik friksion. Şimdi yığırıq. Üstüne qoyaq testlərə verək, göstərəcəm. Və budur. 2 testlə yığılı yerinə prosto çəkmə yadından çıxır. Sürək testlə bir ayrı. Və budur. Zadni, neytral, 1 qram vurma yoxdur. Skoruslarda iğnə kimi dəyişir. Tam ideal. 1 qram vurma yoxdur. Hər şey qaydasında. Allah çox xeyir versin. Yüksək səviyyədə. Allah xeyir versin.